illərində Ulu Öndər Heydər Əliyev tərəfindən əsası qoyulmuş gənclər siyasəti bu gün də uğurla davam etdirilir. Gənclər cəmiyyətimizin fəal təbəqəsidir. Mən çox şadam ki, Azərbaycan gəncləri çox fəaldırlar, vətənpərvərdirlər. Gənclər ilk növbədə bilikli olmalıdır. Bu barədə əminəm ki, siz hamınız bu fikirləri bölüşürsünüz. Bilik, savad, istedad, yenilik, müasirlik budur gənclər üçün hesab edirəm ki, əsas istiqamətlər. Növbədə rayon təhsil şöbəsi və masallı gənclər və idman idarəsinə təşəkkürümü bildirirəm. Çünki belə gözəl təşəbbüsə müraciət ediblər. Çünki bugün 9 noyabr təkcə bizim bayramımız deyil, həmçinin dünya Azərbaycanlılar müstəqilliyinin bir rəmzi kimi ifadə olunur. Möhtərəm Cənab Prezidentimizin 2008-9 noyabrlı qərarı ilə də biz onu deməli, həmin günlər qeyd iş günü kimi təyin olunur və biz onu bayram kimi qeyd edirik. Mən bir Azərbaycanlı gənc olaraq həqiqətən də öz dövlətimiz və öz bayramımızda fəxr edirik ki, biz Azərbaycanlıyıq. Tədbirin keçirilməsində ilk öncə Masallı rayon Gənclər İdarəsi və Təhsil Şöbəsinə dərin minnətdarlığımızı bildiririk. Bu yarışın keçirilməsi bizim intellektimizin inkişafına, dünya görüşümüzün artmasına yardımcı olmuşdur. Mən bir gənc olaraq öz təşəkkürümü Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevə bildirirəm.